22 iyul Azərbaycanda Milli Mətbuat və Jurnalistika günüdür. Ölkəmizdə ana dilli ilk mətbu orqanın əsası Həsən bəy Zərdabi tərəfindən 22 iyul 1875-ci ildə qoyulub və Əkinçi qəzetinin nəşrə başladığı tarix Azərbaycanda Milli Mətbuat günü kimi qeyd olunur. 1875-1877-ci illər ərzində fəaliyyət göstərən qəzetin 56 nömrəsi işıq üzü görüb və Əkinçinin nəşri bütün Qafqazda əks-səda doğurub. Qəzet xalqımızın milli oyanışında, milli birliyinin möhkəmlənməsində böyük rol oynayıb, mütərəqqi ideyaları ilə Çar Rusiyasının hakim dairələrini narahat edib və 2 il sonra fəaliyyəti dayandırılıb. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra bir çox milli mənəvi dəyərlərə qayıdış mətbuat sahəsində də özünü göstərib. 1998-ci ilin avqustunda senzuranın ləğvi Azərbaycan mətbuatının inkişafına ciddi təkan verib. Hazırda Respublikada çox sayda müxtəlif qəzet və jurnallar nəşr olunur, onlayn xəbər portalları fəaliyyət göstərib. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Əkinçi qəzetinin nəşrə başladığı gün ölkəmizdə Milli Mətbuat və Jurnalistika günü kimi qeyd olunur.